Bəli. Çiğ halda yeməliyik, maksimum şəkildə çiğ halda. Tamamilə doğrudur. Amma gündəlik nə qəbul etməliyik? Mütləq, təmiz çiğ su. Mən özümü deyim, özüm nə qədər qidalanıram, deyim. Hər halda insan özündən çox heç kim istəmir. Ona görə də öz pərhizini, öz qidasını deyəcək. Tamamilə doğrudur. Çünki mən bu qidanın köməyi ilə, bu cür pərhizin köməyi ilə 8 ağır xəstəliyə qalib gəlmişəm mən. Özdə ki, 30 il mən xəstə olmuşam. 40 yaşında birinci qrup əlil olmuşam mən. Təsəvvürünə gətirsən, möcüzəsi möcüzə kitabında bunların hamısını yazmışam. İndi bəzi adamlar şübhə ilə yanaşırlar. Ona görə də bu dəfəki nəşrində mən sənədləri də qoydum ora. Hətta o dövrün şəkillərini də qoydum ki, qoy cəmaat inansın ki, həqiqətən mən ağır xəstə. Bəs nədir o sirriniz sizin? Nə ilə qidalanırsınız? Demək, indi belə qidalanır. Mənim rejimim bundan ibarət. Səhər duran kimi 300 qram su içirəm, çiğ su. 300 qram? 300 qram, bəli. Bu çəki uyğundur mu, yoxsa istənilən şəxs 300 qram içməlidir? Yox. Az-az içənlərində daha yaxşıdır. Aha. 100 qram, 100 qram içmək daha yaxşıdır. Məsələn, kimin vaxtı varsa, az-az içsin. Amma vaxtı olmayanlar demək 300 qramı içdiyim, ondan sonra başlayıram idman eləməyə, özümdə dişi qaydalarına, özümün əlavələrimlə bərabər 5000 hərəkət. Göstərək mi? İmkan varsa bir göstərək, hansı hərəkətlər eləyirsiniz gündəlik? Uzanam yerə, burada da şərait yoxdur, amma hər halda... Ayaq üstə olan hərəkətləri göstərək ki, gündəlik insan idmanla məşğul olmalıdır və hansı hərəkətlər olmalıdır? O da ayaq üstə deyil, yəni diz üstədir, yəni yerdə diz üstə. Aha, yerdə diz üstə. Yerdə diz üstə, elə belə stuldadan oturmaqlar, diz üstə də oturmaqlar. O, məsəl üçün, axırıncı qaydalardan biridir. Yəni, mişinin 6 qaydası var, birində mənələrinin olduğu 7 qayda. O nədən ibarət? Məsəl üçün, tutalım, oturduğun yerdən yoruldun, burada işlədin, televizorun qabağında, ondan sonra ekranın qabağında, kompüterin qabağında, dərhal başla. Nə eləməyəm? Bax, belə, çiyinləri sıxırsan qulağa tərəf, qan dövranını yaxşılaşdırmaq üçün. 1, 2, 3, 4, 5. Bununla yanaşı bu əllər də hərəkət eləyir. 7, 8, 9, 10. İndi sən üzümə fikir ver, qıpqırmı qızarmalı idi. Qızarıb qızarmayıb. Yanaqlarınızda qızartılır. Yanaqlarla qızartı gəlməli. Çünki qan dövranı yaxşılaşdı. Sonra onun ardınca nəqarət deyilən bir hissə var. O iki hissədən ibarətdir. Əlləri uzabırsan paralel qabağa. Sol çiğin istəyəm, axıra baxırsan və təxminən 7-yə qədər sayırsan, 1, 2, 3, 4, 5, 6, 7. Sonra sağ tərəfdən eyni şeyi təkrar edirsən. Ən azından azacıq da olsa hərəkət etmək gündəlik lazımdır bizə. Əlləri qaldırırsan yuxarı, yenə sol tərəfdən 1, 2, 3, 4, 5, 6, 7, sağ tərəfdən 1, 2, 3, 4, 5, 6, 7. Tam başın fırlanına qədər, hə? Başın fırlanına qədər, hə? Sonra onun dalından gəlir digər hərəkətlər, o da nə demək? Sıxırsan. Kənəni çalışırsan, yapışdırasan bura. Sıxdım, bıraxdım. Bir. Və s. 10 dənə də bundan. Sonra arxıya. Baş boyun nahiyəsinin hərəkəti gətirir. Sadəcə, bu bizə çox kişi hərəkətlər kimi görünə bilər, amma bu kiçik hərəkətlərin həyatımızda rolu çox büyükdür. Təsəvvürünüzə gətirin, Səlma xanım. Yapon alimi Nişi 70 min ədəbiyyat oxuyub, onların içindən seçib bu hərəkətlərin hamısını. Yəni, elə belə təsadüf hərəkətlərdir. Bunlar oksigenlə qidalandırmaq üçündür, qan dövranını yaxşılaşdırmaq üçündür, immun sistemini gücləndirmək üçündür, bundan sonra sinir sistemini gücləndirmək üçündür. Bunları eləyən adam, məsəl üçün, orada bir qayda var, tutalım, lotos vəziyyəti deyirlər onu. Ayaqlar bitişib bir-birinə, arxasında uzanmışsan, boynun altına şeyə qoymuşsan, mənim kiçik təxta yastığım var. Qoymuşsan onu boynun altına və əli belə bağlayıb, bir-bir bitişdirib, döv sinədə tutursan, arxası üstə uzanmışsan və 10 dəqiqə belə sakitcə uzanmışsan. Bu nə demək? Bu həm immun sistemini gücləndirir, həm sinir sistemini gücləndirir, həm də insanın daxilindəki o konfortu yaradır, konfort. Təzik normaya düşür. Aha, amma qidalar nələrdir? Qidaları da reklamlardan sonra danışacaq, inşallah reklamlara baxırıq. Başda görək, aldı sazın görək nə dedi? Bol şokoladdır. Usta, sipariş qəbul edirsiniz.
ola bilər. Yəni o desən alt hissədən krem idi, hə? Bu şokolad ancaq budur. Üzərindən gedən bu nə idi? Qatlaşmış süd yoxsa? O da şokoladdır. Hə. Ha, indi resepti bir daha deyin, zəhmət olmasa bir daha deyin. Bir dəqiqə Səmaxan, bunu mən tam çıxardaq. Ondan sonra nə çıxardaq? Tam çıxardıq oradan dekorunu falan eləyək. Dekorunu falan eləyərsən, indi mən gedirəm o tərəfə. De gəlsin. Bu mənim sadəcə bir tort etməkdə bir taktikam da vardı açığı. Nə idi? İşimi biraz yüngülləşdirib ustada daha yaxşı qulaq asmaq üçün ona baxdım. Hə, deyin görək nə vardı içərisində? Biskvit bildik. 8 yumurta, 2 stəkan şəkər tozu, 2 stəkan un, 2 yemək qaşığı kakao, 1 kabartma, 2 vanil. Eynən. Eynən. Yəni. Həsən, sonra da qoyduk 80 dərəcəli sobada təxminən 40 dəqiqə pişdi. Aha, sonra 2 yerə böldük onu. Ortasının qalxmağından narahat olmasınlar, çünki onu çevirib üstündən basıb standart bir vəziyyətə gətirmək mümkün. Olmasa da kəsib çıxarırsınız. Yəni biz onu şey etmədik, yəni istifadə eləmişik, gördünüz. Sonra? Sonra, hə, sonra. Deməli, 3 ədəd qatılmış, qaynadılmış süd, südün tərkibində hadisa 500 və yaxud da 600 qrama yaxın kərə yağı istifadə etmişik biz. Ərinməmişik, kərə yağı istifadə etmişik. Adi krem hazırladıq da belə deyək, adi bildiyimiz kremdən hazırladıq, orta hissəsindən yırdıq. Onun tərkibində limonun qabığından və ya bir neçə damcı şirəsinə istifadə edib dalını dəyişmək də olar və kakao əlavə edib biraz kremi daha çox tündləşdirmək də olar. Biz bunları nəsbin etməmişdik. Yəni, zaten biskvitimiz bizim kakaolu olduğu üçün, o ara qatlar görünməsi üçün kakaodan istifadə etmədik. Şokoladlı siropun hazırlanmasında isə krem süd, şəkər tozu və haradasa bir 3 xörək qaşığı kakaodan istifadə etmişik və bir də jeli. Hə. Jelatin əridilir, yəni agar tapsalar daha yaxşı olur, bitki tərkibli jeli olsa daha yaxşı olur. Əridib içərisində əlavə edəcəklər, çünki soyduqsa biraz qatılaşır, belə qatı sirop vəziyyətinə gəlir, həmçinin ağ şokolad. Ağ şokoladı, yəni benmari suyla əridib üzərinə də əlavə etmək olar bir tərəfinə, onu çəkəndə daha fərqli bir görüntü olur, yarısı ağ, yarısı qara, belə fərqli bir şey olur. Bəs salam, yəni bu qədər, çətin bir şey yoxdur əslində. İçəri hissəsinə, yaxşı, içəri hissəsinə adi bildiyimiz krem, yəni yağla qatlaşılmış südün kremi idi. Üst hissədən isə, iki biskvitin üzərindən isə o qaymaq krem deyirik. Bax, o kremdən əlavə elədik, krem südən əlavə elədik. Üst hissədən isə şokolad əridildi, əlavə olundu. Üstündən də nə istəyirsiniz? Ax şokolad da ola bilər, başqa şey də ola bilər. Bugün geyimdən hamının xoşu gəlib, qoy deyim də onu da haranın. Əslində bu paltarı ikinci dəfə də geyinirəm. Mən X-Lady, təşəkkürlər X-Lady. Ünvan belədir, Neftçilər metro stansiyasının yaxınlığında Qara-Qarayev prospekti 65. Təşəkkürlər Aysel xanım, siz də özəl və gözəl günlərdə, adi günlərdə X-Lady-yə müraciət edə bilərsiniz geyim üçün. Ustam, onu yerləşdirib gəlirsiniz yanınıza, gözləyir misiniz? Yoxsa mən keçid aldım. Ən yaxşı mən keçid aldım, sonra siz gəlin. Çünki biz idmandan danışdıq, amma qidamız qaldı ki, gündəlik qidamız nə olmalıdır, bax, bu barədə danışırdıq, burada qalmışdıq. Buyurun. Demək, su içəndən sonra idman edirəm, sonra idmandan sonra bir də təzədən yenə 300 qram çiğ su içirəm, sonra yuyunuram, ondan sonra bir də 300 qramı, bu edir 900 qram çiğ su içirəm səhər-səhər, hələ heç bir şey yeməmişəm. Ondan sonra həmən fincanla bir, yəni o 300 qramlıq fincanla bir it burnu və qara gilə. Bəzi rayonlarda ona qara yemişəm deyirlər. Əslində isə onun adı qara gilədir. Qara gilə çayının dəmlənməsinin daha da axşamdan tökülü termosa 10-12 saat qalır, dəmlənir və onu bir çay qaşığı, dolu çay qaşığı, bal, 3 çay qaşığı alma sirkəsi töküb içirəm. Kimin təzyiqi yuxarıdırsa alma sirkəsini 3 çay qaşığı eləsin. Kiminkisi aşağıdırsa 1 çay qaşığı da bəs eləyər. Kimindirsə normaldırsa 2 çay qaşığı bəs eləyər. Bax, bu toksinlərin atılması üçündür. Mənim, demək, oldu güya səhər yeməyi. Bax, o 300 qramlıq çay qaşığı da bir, o çay mənim oldu səhər yeməyi. Günorta yeməyim isə 5-8 növ meyvənin püresidir. Onu yoldaşım çəkir blenderdə qəşək hazırlayır, öz sevgisini də ora qatır, məhəbbətini də qatır ora. Olur lap dadlı. Olur lap dadlı, həm də şəfalı olur. Və onu mən yeyib durub gəlirəm, yüksək enerji ilə qaça-qaça gəlirəm işə. İşdə də saat 6-ya qədər xəstələrimi qəbul edirəm və
xəstələrə məsləhətlər verirəm, ağır xəstələrlə təmasda olmaq bilirsiniz, nə qədər əzablıdır. Enerjidir. Bəli, enerjidir. O enerji mənə bəs eləyir. Həmən o meyvədən alınır. Sonra axşam gedirəm, axşam yeməyə yoldaşım hazırlayıb, ya dəmləmə hazırlayıb, məsəl üçün, qreçqı ilə, qarabaşaq ilə, tutalım, çiy cüzərmiş buğdanın dəmləməsidir, olur. Və yaxud da hər ayda ilə bir dəfə balıq borşu hazırlayır, çiy, yalnız balıq pişir, o qalan hər şey çiydir. Və yaxud da düyü sıyığı hazırlayır, düyü pişib, qalan hər şey çiydir. Və yaxud da kartof kebabı hazırlayır, onu mən salatla, mütləq yanında salat olmaq şərti ilə, özə salatın qabı daha böyük olur, nəinki xörək qabı. Nə olur salatınızın salatda, içərisində? Cəfəri, kərəviz. Bol-bol göyərtim. Bəli, göyərtilər. Ət yemirsiniz? Ət yox. Niyə? Bəs ətdə olan vitaminlər? Əti, bu sualı çox verirlər mənə. Deyirlər ki, bəs ətsiz insan, mən deyirəm, bəs gözəl xanım və ya da gözəl bəy, bu əti heyvan hardan alır? O südü hardan alır? Bitkidən. Elə biz də demirəm, bayaq dedim ki, Alman alimləri hesablayıblər ki, elə həmisi, o ətdən də aldığımız şey, həmən o göyərtidən aldığımız deməkdir. O olmazsa onun tərkibində, o ət bizə lazım olmazdı. Həm də axı, əti çiğ-çiğ yiyəndə onun tərkibində hər şey var. Amma bişirib yiyəndə onun tərkibində hissət yoxdur. Ərşad bəy, bax, günü bugün, bax, soyuqlar düşür, immun sistemimizi gücləndirmək istəyirik. İmmun sistemini gücləndirəm, bəzi adamlar elə bilər ki, ətli, yağlı, çörəkli, bunlar immun sistemini gücləndirir, səhv anlayışdır. İmmun sistemini gücləndirən meyvəli tərəvəzdir. Bir də günəş ışığıdır. Günəş ışığı da yoxdur indib saat, ona görə də biz daha çox meyvə tərəvəz yeməliyik ki, meyvə tərəvəz yeməliyik. Dənlər yeməliyik, məsəl üçün, günə baxan tumu, ondan sonra balqabaq tumu. Bunlarda çox gözəl enerji mənbəyi var. Günəbaxan tumu, balqabaq tumu. Bəli. Ümumiyyətlə, tumların özü çox gözəl, dəyərli qidalardır. Elə qoz, fındıq, badan. Məsələn, nə qədər qoz yemək olar? Bir gündə 5-8 ədəd qoz kifayətdir. 10-15 ədəd badam kifayətdir. 10-15 ədəd fındıq kifayətdir. Yəni, bir gün birini yemək lazımdır, başqa gün birini, öbürsü gün üçüncüsünü. Və beləliyinə də biz lazım olan həm enerjini oradan alırıq, enerji, həm də immun sistemi heç vaxt sarsılmır, həmişə güclü şəkildə qalır. Ona görə də təsəvvürünüzə gətirin ki, adamlar var, gündə bir 2 şiş, 4 şiş kebab yiyir, ondan sonra soyutmasını yiyir, nə bilmədə, amma ətalət basır, xəstəlik basır bunu. Daimi qrip olur, yanına yer keçən kimi xəstələnir. Ondan sonra beləsinə deyirlər, milçək qanadından da deyir, soyuq dəyir buna. Belə adamlar var, ona görə də təsəvvürünüzü gətirin ki, o qədər yiyir. Deyirəm, ayqar, mənim yanıma gələn xəstələr, deyirəm ki, yaxşı, sən ət yemirsən, deyir, yemişəm. Deyirəm, yağ yemirsən, deyir, yemişəm, bol-bol. Ondan sonra çölə yemirsən, yemişəm, deyir. Deyirəm, bəs niyə xəstələndin? Sən fikirləş ki, bu, əgər qidalar gözəl qida olsaydı, faydalı qidalar olsaydı, bunlar gərək qoymayacaq sən xəstələnsin. İndi mən onları kəsəndən sonra sağlam olmuşam mən. Təsəvvür gətsin, zona müxbir işləyirdim. Hər yerdə də yaxşı qulluq eləyirdilər, gedən kimi kalxoza, savxoza, yaxşı yeməkdən tökürdülər da ki, gedib pis şey yazmasın. Evə də pay qoyurdular, yəni indi də çıxmışam işləm, ona görə də boynumu alıram. Demək, hər şey var idi, bol idi. Amma xəstəlik də var da, bir xəstəlik üstünə gəldi, 7-si oldu, 8 xəstəlik.